Azərbaycan Silahlı Qüvvələri dünyanın ən qüdrətli 50 ordusu sırasındadır. Bunu səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi general-leytinant Arzu Rəhimov xidmətin yaranmasının 7-ci il dönümü münasibətilə keçirilən tədbirdə deyib. O əlavə edib ki, Azərbaycan ordusunun möhtəşəm qələbələri də bunu sübut edir. General-leytinant Arzu Rəhimov aprel döyüşlərini də xatırladaraq bildirib ki, 2016-cı ilin aprelində Ermənistanın növbəti hərbi təxribatı ilə üzləşən ordumuzun əks hücuma keçərək Ağdərə, Cəbrayıl, Füzuli rayonlarının 2000 hektar ərazisini işğaldan azad etməsi, 2018-ci ilin mayında isə Naxçıvan Muxtar Respublikasının 11000 hektardan çox ərazisini düşmən nəzarətindən çıxarması deyilənləri bir daha təsdiqləyir. Sonra isə xidmətin yaranmasının 7-ci il dönümü münasibəti ilə bir sıra hərbi qulluqçular təltif edilib. Arzu Rəhimov son dövrlər xidmətin əsas fəaliyyətinin müasir innovasiyalara əsaslandığını bildirib. O qeyd edib ki, artıq bir çox xidmətlərin elektronlaşdırılması çağırışçıların işini asanlaşdırır. Elektron arayışların asan xidmət mərkəzlərində xidmətin vahid elektron informasiya sistemi üzərindən vətəndaşlara təqdim edilməsi təmin olunur. Həmçinin yaşayış yeri üzrə qeydiyyata alındığı və ya qeydiyyatdan çıxarıldığı hallarda çağırışçıların və hərbi vəzifəli vətəndaşların hərbi qeydiyyata alınması və hərbi qeydiyyatdan çıxarılması həyata keçirilir. Tək 2018-ci il ərzində 30.511 nəfər vətəndaş səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə müraciətlərini qurumun asan xidmət mərkəzlərində fəaliyyət göstərən nümayəndələrinin vasitəsilə edib.